İyunun 30-da Yeni Azərbaycan Partiyasından rayon və şəhər təşkilatları sədrlərinin ümumrespublika müşavirəsi keçirildi. Müşavirənin qarşıda duran vəzifələrə həsr olduğunu qeyd edən Azərbaycan Respublikası Baş Nazirinin müavini, Yeni Azərbaycan Partiyası sədrinin müavini İcra Katibi Əli Əhmədov bildirdi ki, bu 11 aprel prezident seçkilərindən sonra keçirilən ilk müşavirədir. Əli Əhmədov vurğuladı ki, prezident seçkiləri kampaniyasında partiyanın yerli strukturları yüksək fəallıq nümayiş etdirdilər. Seçki kampaniyasının bütün mərhələlərində partiyamız və onun bütün fəalları, eləcə də gənclər xüsusilə fərqləniblər. Yeni Azərbaycan Partiyasının sədri Azərbaycan Respublikasının prezidenti İlham Əliyev seçki kampaniyasında partiyamızın üzvlərinin aktiv iştirakını yüksək dəyərləndirib. Bu inamı şərtləndirən amillərə diqqəti yönəldən Əli Əhmədov vurğuladı ki, ölkəmiz cənab İlham Əliyevə prezidentliyi dövründə həyatımızın bütün sferalarında yüksək inkişaf mərhələsini keçib. Təbii ki, bu günümüzü dünənimizlə müqayisə etdikdə böyük inkişafın şahidi oluruq. Seçkilərin hər bir siyasi partiyanın fəaliyyətinin əsasını təşkil etdiyini deyən Əli Əhmədov qeyd etdi ki, Yeni Azərbaycan Partiyası da hər bir seçkiyə daim yüksək məsuliyyətlə yanaşır. Çünki siyasi partiyaların əsas vəzifəsi seçkilərdə iştirak etmək və uğur qazanmaqdır. Bu il Azərbaycan üçün əlamətdar hadisələrlə zəngin olduğunu deyən Əli Əhmədov Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 100 illiyinin qeyd olunmasını mühüm tarixi hadisə kimi qiymətləndirdi. Onun sözlərinə görə iyunun 26-sında Azərbaycan Silahlı Qüvvələrinin yaradılmasının 100 illiyi münasibətilə keçirilən hərbi parad isə dövlətimizin və ordumuzun gücünü nümayiş etdirdi. Müşavirədə qarşıda duran vəzifələrlə əlaqədar partiyanın yerli strukturlarına tövsiyə və tapşırıqlar verildi. Şəfiqə Dadaşova, Araz Vəlili, 2 Sahil TV.